Salam, hər vaxtınız xeyir olsun, dəyərli dostlar. Hər birinizi xoş gördük. Nəhayət ki, yeni il istirahəti başa çatmaq üzrədir və hər birinizə yeni iş həftəsində, yeni iş günlərində uğurlar arzu edirəm. Arzu edirəm ki, ötən illərdə tapdanan haqqınız bərpa olunsun. Boşa gedən əməyiniz öz bəhrəsini versin. Yubadılan pullarınız, maliyyəniz yerinə gəlsin. Sıxıntınız, üzüntünüz, borcunuz, kreditiniz minimuma yensin heç olmasa. İlk öncə canınız sağlam olsun, ətrafınızdakı insanlar daima sizi sevən, sizin sevdiyiniz insanlar daima yanınızda olsun. Xoşbəxtlik, firavanlıq, bol ruzu, açıq süfrə arzulayıram hər birinizə. İndi isə keçək 7 yanvar 2020-ci ilin proqnozuna. Proqnozdan öncə də bildirim ki, maşallah olsun, artıq abunəçilərimizin sayı 70 mini ötüb. Bu da bizdə daha çox stimul verir, həvəs verir ki, daha gözəl layihələrlə qarşınızda çıxış edək və bunları siz yaxın günlərdə görməkdəsiniz və görəcəksiniz. Yəni qeyri-adi şeylər, layihələr, planlarımız var və onları hər gün bir televiziya kanalı kimi çalışacağım ki, 3-4 video qoyum ki, nə qədər ki enerjim var, gücüm var, bu soyuq məni xəstələndirməyib, çalışdığım qədər sizlərə onları təqdim edəcəm ki, həm mariflənin, həm əylənin, həm də bilikləriniz artsın. Üstəlik də daha rahat, daha asan yaşamağın yolunu biləsiniz. İnşallah, yəni 70 min az deyil, hər gün 70 min abunəçi bizim kanala baxırsa, hələ abunəçi olmayanlar da var. Məsələn, elə videomuz var, 500 000-a çox insan baxıb. Yəni bu, o deməkdir ki, bizim bu boynumuza məsuliyyət qoyur. Biz də gərək hər sözümüzdə, kəlməmizdə, sujetimizdə onların marağını nəzərə alaq. Əlavə kimi təklifi, sualı, ideyası olarsa, ona da bacardığımız qədər riayət eləməyə hazırıq. İndi isə keçək konkret proqnozlara 7 yanvar 2020-ci. Qoç bürcü. Maddi durumunuz müəyyən qədər dirçələ bilər. Bir şərtlə ki, büdcənizə işıq salan bütün instansiyalara üz tutasınız. Gün ərzində oturaq fəaliyyətdən uzaq olmağınız məsləhətdir. Aktiv olun ki, nəticəsi də tez hasil olsun. Buğa bürcü. Günün ümumi mənzərəsi qənaətbəxş olsa da, bəzi vacib məsələlərdə həlledici qərarı özünüz çıxarmalısınız. Xüsusən də günün ikinci yarısında uzaq görənliyə ehtiyacınız olacaq. Əkizlər bürcü. Bəxtinizə inana bilərsiniz. Belə ki, çox sualı məqamlarda olduğu kimi bugün də hansısa probleminiz gözlənilmədiyiniz halda həll olunacaq. Sevginizi isə məhdudlaşdırmayın. Xərçəng bürcü. Təxminən saat 14-ə qədər, yəni günorta saat 2-yə qədər nəqliyyatla, eləcə də təhlükəli cihazlarla ehtiyatlı davranmasanız xəsarət ala bilərsiniz. Yəni bu tövsiyə edirik ki, diqqətli olasınız. Hər şeydə diqqətli olasınız. Nahardan sonra isə sevindirici məqamlar mümkündür. Sizi sevindirən hadisələrin iştirakçısı və ya şahid olacaqsınız. Şir bürcü. Ailə sevgi münasibətlərində müəyyən qanqaraçılığı müşahidə oluna bilər. Bunun qarşısını almaq üçün proqnozumuzu dinləyən kimi səbr nümayiş etdirməli, mübahisələrdən uzaq olmasın. Əslində, şir o qədər güclüdür ki, hətta iki münaqişəli şəxsin barışmasında da müstəsna rol oynaya bilər. Bunu lazımdır ki, bugün, məsələn, yanvarın 7-sində öz həyatında tətbiq eləsin. Qız bürcü. Ulduzlar digər məsələlər haqqında sussa da, fəaliyyət sahəsində sizi böyük müvəffəqiyyət gözlədiyini bəyan edir. Odur ki, bu istiqamətdə istənilən təklifi qəbul etməyə dəyər. Tərəzi bürcü. Özünüzə çox da güvənməyin, çünki mövcud durumunuz qürrələnməyə heç bir əsas vermir. Yaxşı olar ki, sadəlik nümayiş etdirəsiniz. Yaxınlarınızın çətinliyinə biganə yanaşmayın. Əl tutmaq əldən qalıb deyirlər. Əqrəb bürcü. İxtiyarınızda olan bu təqvim qarşınızda böyük öhdəliklər qoyacaq. Yaxın həftə üçün gözlədiyiniz, görəcəyiniz bütün işləri konkretləşdirməlisiniz. Çalışın ki, çıxardığınız qərarlar ədalət prinsipinə söykənsin. Oxatan bürcü. Bütün diqqətinizi ailə məsələlərinə, eləcə də tərəf müqabilinizlə münasibətlərə yönəldin. Hər hansı mübahisə baş ağrınıza səbəb ola bilər. Yersiz hücumlarınızı dondurun, əgər varsa təbii ki, olanlardan gedir söhbət. Oğlaq bürcü. Təzə xəbərlər yolunuzu gözləyir.
Hətta yeni iş təklifləri alacağınız da mümkündür. Odur ki, işgüzar əlaqələrinizi dərinləşdirməlisiniz. Uzaq səfərləri isə təxirə salsanız yaxşıdır. Su tökən bürcü. Yanvarın bu soyuq gününü də bir təhər yola salsanız, yaxın perspektivlərinizdə parlaqlıq qazana bilərsiniz. Əsas vəzifəniz səhhətinizi qorumaqdan ibarət olmalıdır. Mübahisələrdən də yəni, yadınızdansa bir neçə gün qabaq da su tökən bürcünə demişdim ki, xatırlatmışdım ki, biraz o enerjinizin passiv dövrüdür. Artıq bugün, yanvarın 7-sində o başa çatır, o dövr. O qara zolaq deyə enerji baxımından. Ona görə bu gün də belə sakit tərzdə mübahisəsiz başa vurun ki, növbəti günlərin mənfəətini qazana biləsiniz. Və nəhayət sonuncu bürcümüz balıqlar. Şəxsi işlərinizdə əsaslı dönüş gözlənilir. Hətta ətraf mühitin ürəyinizcə olmaması da sizə mane olmayacaq. Aldığınız təkliflərdən imtina etməyə tələsməyin, götür-qoy edin. Hətta özünüz tam müstəqil qərar verə bilməsəniz, başı çıxan, təcrübəli və sizə sadiq olan insanların məsləhətlərindən yararlanmağa çalışın. Məndən bu qədər, diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı unutmayın, onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.